Məşhur gələcəyi vanganın 2024-cü ildə hansı bürclər üçün əsl xoşbəxtlik proqnozlaşdırdığı məlum olub. Vanga digər bürclərə müqayisədə Qoç, Əkizlər, Dolça, Aslan və Əqrəb bürclərinin növbəti il üçün uğurlu hesab edib. Qoç. Qoçun həyatı həqiqətən inanılmaz olacaq. Siz işdə inişib qalmağa öyrəşmisiniz, amma işinizin nəticələri həmişə sizi qane etmir. Bununla belə, həyatınızda ən yaxşı dəyişikliklər baş verəcəyi 5 sehrli iliniz olacaq. Birincisi, maddi pul mükafatlarına hazırlaşmağa başlaya bilərsiniz. İkincisi, nəhayət ailəyə yeni bir üz görəcəksiniz. Üçüncüsü, bütün məsələlərdə şans olacaqsınız. Əkizlər. Əkizlər nəhayət arzuladıkları işi tapacaqlar. Qarşıdakı 5 ildə sizin üçün karyera yüksəlişinə zəmanət verilir. Digər tərəfdən sevgidə şanslı olacaqsınız. Bu təbiəti yüksək tanışlıqların, sıx münasibətin və real səmimi istəyin çox isti dövrü olacaq. Maddi ehtiyat hiss etməyəcəksiniz. Tamamilə hər şey üçün kifayət qədər pulunuz olacaq. Ehtiyat olun, xoşbəxtliyiniz çox yaxındır. Bəlkə də ailəni genişləndirmək barədə düşünməyə dəyər. Dolca. Dolca üçün vanqa 2022-2025-ci illər üçün şəxsi həyatda xoşbəxtlik proqnozlaşdırılıb bu sizin üçün bir sevgi dövrü olacaq. Çox dəyər verdiyiniz azadlığınızla, müstəqilliyinizlə vidalaşmağa şad olursunuz. Bundan əlavə, işıqlı bir duyğu ən cəsarətli ideyalarınızı və planlarınızı həyata keçirməyə kömək edəcək. Yalnız bəzən azad olmaq istəyəcəksən, lakin bu uzun sürməyəcək. Təhrifatlara təslim olmayın və xoşbəxt olacaqsınız. Şir. Vangə şirlərlə bu dövrdə risk etməyi tövsiyə edir. O zaman şans və xoşbəxtlik sizin tərəfinizdə olacaq. Növbəti 5 ildə bütün öhdəliklər uğurlu və məhsuldar olacaq. Ancaq bir şərt var. Hər şey diqqətlə nəzərdən keçirməli və riskləri əvvəlcədən nəzərə almalısınız. Aktiv və fəal olun. Yolunuzda kiçik maneələr var. Beləliklə yol xəritəsini tərtib etməyə başlayın. Əqrəb. Əqrəblər yalnız əziz və yaxın insanların yanında olduqları həqiqətən xoşbəxt olacaqlar uğursiz tərəfinizdədir. Buna görə də cəsarətlə və qətiyyətlə hərəkət edin və öz komandanızın qayğısına qalın. Dünyanın ən xoşbəxt insanı olaraq ehtiyatınızı əldən buraxmayın. Daha yumşaq olun və bağışlamağı öyrənin.